Nikol Paşinyan dünyanın kəsişməsi, təhlükəsizlik və demokratiyanın birləşməsi adlı konferansdakı çıxışında Ermənistan, Rusiya Federasiyası və Azərbaycan liderlərinin 9 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatının 9-cu bəndini sitat gətirib. Sitat, regiondakı bütün iqtisadi və nəqliyyat əlaqələri blokdan çıxarılacaq. Ermənistan Respublikası vətəndaşlarının avtonəqliyyat vasitələrinin və yüklərin hər iki istiqamətdə maniyyəsiz hərəkətini təşkil etmək məqsədi ilə Azərbaycan Respublikasının qərb rayonları ilə Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat rabitəsinin təhlükəsizliyinə təminat verir. Nəqliyyat rabitəsinə nəzarəti Rusiya Federal Təhlükəsizlik Xidmətinin sərhəd xidməti həyata keçirir. Statın sonu. Bu yaxınlarda müəyyən dairədə bu cümlə stat gətirildi. Və mən soruşdum ki, bu nə deməkdir? Kim bunu izah edə bilər? Bu, Rusiya Federasiyası Prezidentinin regionumuza aid 10 dekabr 2020-ci il tarixi fərmanında izah edilir. Bu, o deməkdir ki, Rusiya nümayəndələrinə hansısa monitoring funksiyası tapşırıla bilər ki, Ermənistan öz öhdəliklərinə nə dərəcədə yerini yetirir. Üstəlik, 9 noyabr 2020-ci il tarixi üç tərəfli bəyanatın bəndlərinin heç biri Ermənistanın suveren səlahiyyətlərinin hər hansı şəkildə məhdudlaşdırılmasını və ya Ermənistan ərazisinin 1 kvadrat metr üzərində belə hər hansı digər ölkənin müəyyən nəzarətinin yaradılmasını nəzərdə tutmur, deyə Paşinyan bildirib. Paşinyan həmçinin qeyd edib ki, bəyanatla bağlı çoxlu problemlər də var. Onun sözlərinə görə bir çox digər məsələlər, xüsusən də Laçın dəhlizi, məcburi köçkünlərin və qaçqınların geri qaytarılması, hərbi əsirlərin, kürovların və digər məhbusların və ölənlərin cəsədlərinin mübadiləsi, Ermənistan tərəfindən itkin düşənlərin sayı, hansı ki, bu gün onların sayı minə yaxındır, onların taleyinə aydınlıq gətirilməlidir. O cümlədən 2020-ci ildən həbsdə olan erməni məhbuslar məsələləri də var.